Hazırsınız. Demel bildiğiniz gibi Azerbaycan'da vaksinasiya strategiyasına uygun olarak peyvendilenme prosesi devam edilir ve May ayının 18'inden itibaren Azerbaycan'da Bakı Sağlamlık Merkezi'nde ilk məntəqə yaradılıb ve Rusya istehsalı olan Sputnik V vaksininin de istifadəsi başlanır. Bu bizim vətəndaşlarımızın seçim imkanlarını artıracaq ve bizim vətəndaşlarımız için yaradılan böyle bir imkandır ki, hansı vətəndaş hansı peyvənddən istifadə etmək istəyirsə, o peyvənddən də gedib istifadə edə biləcək. Bu müxtəlif ölkələrdə istehsal olunan vaksinlerin gətirilməsinin məqsədi nədir? Təkcə seçimi artırmaq deyil, həm də biz çox istəyirik ki, bizim vətəndaşlarımızın əksəriyyəti bu xəstəliyi keçirmədən orqanizmlərində anticisimlərin yaradılmasını təmin edə bilsinlər. Yəni bu Cənubi Qafqaz ölkələri arasında bilirsiniz, Azərbaycan birinci ölkədir ki, vaksinasiya prosesinə başlayıb və bizim hökumətimiz, bizim ölkə başçısı bizim üçün bu şəraiti yaradıb ki, vətəndaşlarımızın seçimi olsun. Bu səbəbdən də sizin vasitənizlə biz bizim cəmiyyətimizə, vətəndaşlarımıza çağırış edirik ki, gəlsinlər, peyvəndlənsinlər və biz kollektiv immunitet qazanaraq bu virusa qalib gəlmiş ölkələr sırasında birincilərdən olaq. Yəni bu niyə görə lazımdır? Məsəl üçün sizə deyim, bir ailənin nümunəsində desək, əgər bir ailədə 5 nəfər adam varsa, onlardan birinin vaksinasiya olması əks göstərişdirsə, ailənin digər 4 üzvü peyvənd olmaqla o adamı da o xəstəlikdən qorumuş olur. İndi ölkə ölçüsündə götürsək, ölkənin 60-70% peyvənd olunarsa, biz peyvənd olunmuş vətəndaşlar peyvənd olunmayan 30% də bu xəstəlikdən qorumuş olacağıq. Yəni dövlət tərəfindən, ölkə başçısı tərəfindən bu şərait yaradılıb, bu imkan yaradılıb və mən çox istərdim ki, vətəndaşlarımız bu imkandan yararlansınlar. Sputnik V vaksininə hansı qaydada gəlib peyvəndlənmək olacaq, hansı şəraitdə olacaq bu? Bunu sizə Bakı Sağlamlıq Mərkəzinin direktoru Asiman müəllim indi geniş danışacaq və daha sonra da sizə o məntəqəni göstərəcək. Çox sağ olun. Mən də mətbuat əməkdaşlarını salamlayıram və dövrümüzdə bugün dövrümüzün ən böyük bəlası COVID-19 pandemiyası ilə artıq bütün dünya çarpışır, bütün dünya vuruşur. Təbii ki, bu işlərdə də tibb işçilərinin üzərinə kifayət qədər böyük məsuliyyət düşür. Ancaq pandemiyadan və COVID-19 virusundan az itkisiz, az ağırlaşmalarsız ötüşməyin bir yolu var. İnsan orqanizmasında buna qarşı antitellərin formalaşdırılmasıdır. Antitellərin formalaşmasının iki yolu var. Təbii antitel formalaşması bu insanın xəstələnməsidir. Xəstələnən virusa yoluxmasıdır ki, bu da təbii ki, bu gedişatdə kifayət qədər arzu olunmaz ağırlaşmalarla nəticələrə bilir. İkinci, ən real, ən təhlükəsiz yol isə vaksinasiyadır. İnsanın peyvəndlənməsidir. Biz vaksinasiya olunan zaman vaksin az dozada, kiçik, çox azaldılmış dozada xəstəlik virusun insan orqanizmasına tanıdılması, bununla da bağlı həmin virusa qarşı antitellərin yaranmasıdır ki, bu barədə də bu artıq bütün dünyanın pandemiyadan xilas yolu ancaq bundan ibarətdir. Bugün üçün təbii ki, dünyada artıq pandemiyaya qarşı vaksinlərin çox onlarla sayılı vaksin yoxdur. Bir neçə vaksin növü var ki, bunlar da artıq dünyada kifayət qədər vaksin qıtlığı vardır. Bu vaksin qıtlığı dövründə ölkə rəhbərimiz, möhtərəm prezidentimiz İlham Əliyev cənablarının xalqımıza diqqəti, qayğısı, sağlamlığının keşiyində durmaq niyyəti ilə artıq biz bugün dünəndən etibarən artıq Azərbaycanda üçüncü növ vaksinin, ilkin olaraq Sinovac vaksini, ikinci Vaxzevria vaksini, üçüncü isə Sputnik V vaksinin Azərbaycana gətirilməsi təmin edildi. Hal-hazırda dünəndən etibarən bizim müəssisəmizdə bu vaksindən istifadə edilir. Kifayət qədər də sizin gördüyünüz
gördüyünüz gibi əhalinin tələbatı ve kifayet kadar çok sayılı tələbləri nəzərə alarak biz ayrıca zona ayırmışıq. Bizim müəssisəmizdə her üç vaksin için texniki ve fiziki imkanlar ve kadr potensialları ayrılmıştır. Her üç vaksin eyni zamanda müxtəlif zonalarda vaksinasiya prosesi həyata keçirilir. Təbii ki, Sputnik vaksinine bugün için tələbat çoxdur ve çox sayılı ister elektron, ister telefon, ister birbaşa canlı növbələrlə insanlar bu vaksindən istifadə etməyə tələsirlər. Biz əhalinin nəzərinə çatdırmaq istəyirik ki, istədikləri anda, istər elektron portal vasitəsilə randevu sistemindən elektron randevu qatıla bilərlər, istər nəzərdə onlardan hər hansı bir canlı şəkildə müəssisəmizə müraciət etsələr, biz onlar üçün o şəraiti, vaksinasiya şəraitini yaradacağıq. Onların da qayğısına qalaraqdan çox problemlərsiz, heç bir narahatçılıq keçirmədən vaksinasiya prosesini başa çatdıracaqlar və biz vaksinasiyanın ancaq və ancaq COVID-19 ile mübarizanın bir dənə yolu olduğunu, o da vaksinasiyadan keçir. Bunu sizlerin vasitəsilə xalqımıza çatdırmaq istəyirik ki, gəlin vaksinasiya olunun, artıq seçim var. Dünənə qədər hər hansı bir tək vaksin olanda müxtəlif dilematik fikirlər yaranırdı. İndi artıq bir neçə növ vaksin var ki, bu vaksinlərin də hər biri dünyada tanınan, bilinən və kifayət qədər çox milyonluq istifadə edilən vaksin növləridir ki, bunlarla biz bu vaksinləri bir neçə müddət istifadə edən müəssisə olaraq əmin deyirik ki, vaksinlerden ciddi reaksiya biz görməmişik. Vaksinasiya olunanlardan bir müddət sonra analiz verdiğinde qanda antitellerin miqdarı kifayet kadar yüksek titrlere kalkır ki, bu da bizim arzu etdiyimiz hallardır ki, bu barədə də belə deyək ki, biz bu prosesleri eyni templə davam eləsək, yəqin ki, yaxın müddətlərdə biz Azərbaycanda artık COVID-19'a karşı istər ölkə rəhbərliyinin dəstəyi ilə, istər xalqımızın bütövlüyü ilə, istərsə də tibb işçilərinin sayıqlığı və qayğısı ilə bu prosesə biz qalib gələ biləcəyik. Mən sizlərin hamınızı buna çağırıram, buna dəvət edirəm. Sputnik V vaksini 18 üstü yaş kateqoriyasına vurulur. Təbii ki, əks göstərişlər olmadıqda. Bizim bununla bağlı artıq xüsusi zonalar ayrılıb. Hal-hazırda olduğumuz zona Sputnik V vaksinin istifadə zonasıdır ki, burada bir neçə mərhələli, ilkin olaraq qeydiyyat mərhələsidir. Sonrasında xəstələrin vaksin önü gözləmə zonasıdır. Sonrasında həkim qeydiyyatdır. Qeydiyyat zamanı hər hansı bir sistemdə həmin şəxsin son 6 ayda COVID-19 vaksinine yoluxub-yoluxmaması barəsində məlumatlar vardır. Sonra həkim görür, vaksinasiya olunur, gözləmə zallarında gözlənilir. Bu problem olmadıqda isə ki, hələ ki problem rast gəlinməyib, onlar evlərinə yola salınır və növbəti vaksin dozasına dövrünü izləmə şərti ilə. Tamam. Elvin sizin 3.